Xəbərlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki DOST Agentliyinin bir saylı DOST mərkəzinə 20 mininci vətəndaş müraciəti qeydə alınıb. Müraciəti paytaxtın Yasaman rayon sakini 69 yaşlı Zakir Cəfərov edib. O, əvvəllər təyin edilən əmək pensiyasının bərpası və yenidən hesablanması üçün DOST mərkəzinin xidmətindən istifadə edib. 20 mininci müraciətin sahibi olan Zakir Cəfərova təşəkkürnamə və simvolik hədiyələr təqdim edilib. Mən çox şad oldum ki, bugün bura gəldim. Minnətdarım prezidentimizə birinci ki, belə bir təşəbbüs irəli salıb. Bütün əhali çox rahatdır və sərbəstdirlər. 11 həftəyə yaxın bir müddət ərzində biz 20 min vətəndaşa xidmət göstərmişik. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, artıq DOST bir təşkilat olaraq vətəndaşlara xidmət göstərən bir publik hüquqi şəxs olaraq vətəndaşların inamını, rəğbətini çox qısa bir müddətdə qazanıb.